Salam millət, ער vaxtınız xeyirli olsun. Bu gün 10 maydır. Məs bu gün Azərbaycan Respublikasında Gorbağor gör adlı bir e, Heydər Əliyev deyirlər ona. Gorbağor gör, Kəsətçi Əlirzanın oğlu. Niyə görə Süleyman belə sözlərdən istifadə edir? Çünki 92-ci, 93-cü illərdə hakimiyyətə gəlmək üçün Azərbaycanın Qarabağ gözəl güşələrindən olan Qarabağın 6 rayonunu satan Heydər Əlirz oğlu Kəsətçin oğlu Gorbağor gör, Əliyev hakimiyyətə gəlir və Adam öz ölkəmində nə bilim 69-cu illərdə və digər Azərbaycan da olub milləti Allahdığı dövrlərin hamısını birinə qurtuluş bayramı adında nə bilim nə verdirdi. Birinə dürtülüş bayramı və bu gündə onun ölkədə ad gününü onun kimi yüzdən uzaqlar, şərəfsizlər, vicdansızlar, ailəsini hər bir şeyini satanlar bu gün Azərbaycanda Heydər Əliyevin bayramını qeyd eləyir. Onlar nə iş görürlər? Onlar televiziyalar, telekanalizasiyaların başına yumru Heydər Əliyevin şəklini başın qoyurlar. Nə bilim o yaplarda, göplərdə, sağlarda, sollarda nə bilim deyirlər ki, Ulu dönər, Heydər Əliyevin ad günüdür, yaxşı dönər olub, toyuq dönəri, ət dönəri. Mən bir mənalı şəkildə söz demək istəyirəm. Görsən, söyüş söymürəm də, sadəcə tənqidi ən ağır variantlarını edirəm. Amma Heydər kisəçi Əlirzan oğlu Əliyev, sən Azərbaycanda və dünyada nə qədər empis söyüşlər var, hamısına layıksan. Aydın oldu. Sən yaxşı ata olsaydın, gədən-gədəcən İlham Əliyev sən öləndən sonra səni xaladeniklər də maradelkalarda saxlamazdı. Və sənin Azərbaycan dediyin o səkiyə, siyasət dediyin siyasətin özün kimi belə deyək, it günündə olubdu. Ola görəsən, görünə qavləyim deyirəm. Və sənə deyirəm Heydər Əliyev, sənin siyasətin səhyən yaxşı olsaydı səhyən. Sən bir dəfə Naxçıvanda, bir dəfə nə bilim bu yerlərdə, bəzi yerlərdə ürəyin böyləyin tutdu, yıxıldın yerə. Gör sən nə gün desən ki, sənin səhyən sənin günündə idi desən, getdin o Cleveland zad, nə bilim o Amerika xəstəxanalarına, Gülhanə, Türkiyə ora-bura. Siz ölkən Azərbaycanı bu günə qoydunuz. Səhyəmiz əlimizdən aldınız, təhsilimiz əlimizdən aldınız. Az qalıb qan, qeyrət, şərəf, şöhrətimiz əlimizdən alasınız, amma buna izin verməyəcək. Buna icazə verməyəcək. 21 mayda hər kəs 15:00-da olmalıdır. Məs 28 may metrosunun ətrafında bu hakimiyyətin harda tutduğu ağzına verməliyik. Əlimizdəki plakatları, şəkilləri, söyüş olmur məndə, plakatlar deyirəm. Söyüş yoxdur. Və bu arada Paşinyan da deyir, dünən o Mehriban Əliyevın ağzına veribdi tankların lüləsini paradda söyüş yoxdur. Pasdivdə qalın. Hamınızın bir-bir varığınızın yoxunuzun ağzına istər belə videolarla, istərsə də hakimiyyət dəyişəndən sonra verəcək açarları. Sağ olun.